Moskvanın Xalq Təsərrüfatının alətləri sərgisindəki Azərbaycan pavilyonunda azərbaycanlı rəssam Nigar Süleymanın İllüziya adlı fərdi sərgisi açıldı. 20-dən çox əsəri nümayiş olunduğu sərginin açılışında çıxış edən Azərbaycan pavilyonunun direktoru Səadət Qadırova əsərlərdə rəssamın emosiyalarının və düşüncələrinin əks olunduğunu qeyd edərək, əsas məqsədin isə müasir Azərbaycan incəsənətinin təbliği olduğunu bildirdi. Эта художница пишет в стиле абстракционизма. Bu rəssam abstrakt üslubda çalışır. Nigar Azərbaycanda doğulub boya başa çatdığına görə, onun əsərləri anadan olduğu məkanın istiliyini, daxili nurunu özündə əks etdirir. Ona görə də şərq motivləri ilə müasir abstraksionizmin birləşməsi insanı heyran edir. Hər bir əsərin xüsusi unikallığını nəzərə alsaq, rəssamın parlaq gələcəyinin olduğunu görərik. Biz isə Azərbaycan pavilyonu olaraq tək tarixi deyil, həm də müasir Azərbaycan incəsənətinin və mədəniyyətinin təbliğinə çalışırıq. Bugün isə burada gördüklərimiz rəssamlıqda abstraksionizm cərəyanını məhz Azərbaycan dünyaya təqdim edə bilər. Мы своей целью в павильоне Азербайджан, как и всегда, ставим пропаганду азербайджанской культуры, азербайджанского искусства. Nigar Süleyman əsərlərini yağlı boya ilə geometrik abstraksiya və simvolizm üslubunda yaradır. Onun əsərləri Moskvanın Kostini Dvor sərgi kompleksindəki Art Rusiya 2020 müasir incəsənət yarmarkasında təqdim olunub. Əl işlərinin bəziləri isə Rusiya və Azərbaycanda şəxsi kolleksiyalarda saxlanılır. Bu sərgidə əsasən mən çalışmışam qrafikanı təqdim edeyim. Bu qrafikalar yağla işlənib. Ümumiyyətlə bütün əsərlər qrafikada əsərlər yağlı boya ilə işlənib. Bu çətin olsa da mənim çox xoşum gəlir bu üsuldan. Öz təsiratlarımı çalışmışam bu üsulda təqdim edeyim. Sərgi dekabrın 19-una dək davam edəcək. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.